Azərbaycanın bütövlüyü, toxunulmazlığı və azadlığı uğrunda canından keçən şəhidlərimizin ömür yolu bütün gənclərə örnəkdir. Onları tanımaq, xatirələrini əbədi tutmaq isə hər bir Azərbaycanlının vətəndaşlıq borcudur. Bugün haqqında söz açacağımız qəhrəmanımız 2-ci Qarabağ müharibəsində şəhidlik zirvəsinə ucalan xüsusi təyinatlı qüvvələrin leytenantı Elnur Vəliyevdir. Şəhidimiz 14 aprel 1997-ci ildə Ucar rayonunda anadan olub. Elnur Vəliyevlər ailəsinin son beşiyi, üç bacının bir qardaşı idi. O, orta məktəbi burada bitirdikdən sonra 2014-cü ildə Heydər Əliyev adına Ali Hərbi Məktəbə qəbul olur. 2018-ci ildə universiteti bitirdikdən sonra isə xüsusi təyinatlı qüvvələrin təlimlərinə qatılır. Beləcə Elnurun hərbi həyatı başlayır. Uşaqlıq arzusu çin olur. Elnurun atası Əli dayı deyir ki, "Bala, dərdimiz böyükdür. Gözümün ağı qarası bir oğlum var idi. Onu da itirdim. Amma vətən sağ olsun." Oğlum bildiyimiz qədəri ilə Şuşa döyüşlərində iştirak edib. Düzü bu haqda dəqiq məlumatımız yoxdur. Axırıncı dəfə sentyabr ayının 23-ü evə gəldi. 2 saat oturub getdi. Ondan bir neçə gün sonra isə zəng edib dedi ki, təlimə gedirəm. Biz nigaran qalmayaq deyə döyüşə getdiyini gizlətdi. Ata oğlunun evə sonuncu zəngindən də söz açdı. O dedi ki, Elnur axırıncı dəfə zəng edəndə sevinci, dəstəyini bu bir ucundan açıq aydın hiss etmək olurdu. Oğlum bizə ən son 25 oktyabrda zəng etmişdi. Füzulidə qazandıqları uğuru fəxirlə danışırdı. Deyirdi ki, düşməni hər iki tərəfdən sıxışdırıb, məhv edib, öz əskərlərimizlə üz-üzə gəldik. O an sevincimizdən qucaqlaşdıq, zəfərimizi qeyd etdik. Burada Azərbaycan əskərinin görüşü, qələbəsi təntənəli olub. Ermənilərin çəkdiyi beton istihkamı keçmişdilər. Daha sonra isə oğlumdan səs soraq çıxmadı. Düzü biz düşünürdük ki, burada həm set yoxdur, həm də döyüş gedir deyə zəng edə bilmir. Noyabrın 3-ü oğlumuzdan xəbər gəldi. Dedilər ki, şəhid olub. Əvvəlcə inanmadıq. Axı kim övladının yoxluğunu qəbul edər? İçimizdən biri ümid var idi. Ta ki, rəsmi xəbər gələnə qədər. Torpaq uğrunda ölən varsa vətəndir, deyirlər. Bəli, Qaraca torpağı vətən edən yüzillər, min illər boyunca üstünə hopmuş Elnurların qanıdır. Əcdadlarımızdan bizə miras qalan milli ruh bugün hər bir Azərbaycanlının qəlbində şəhidlərimizin qanı ilə bir daha möhkəmləndi.